Həftədə 3 dəfə olan tibb açışı var. Mən sizə bir dənə də bundan əlavə bir də həkim köməkçisi işindən də bəhs etmək istəyirəm. Amma ilk öncə həftədə 3 dəfə olan tibb açışından bəhs etmək istəyirəm. Bu estetik klinikadadır, Hepkeproda. Tibb açışıdır. 500 manatlıq işləyir. Xanımlar üçündür, yoldaşlar. Orta xüsusi təhsiliniz olmalıdır. Həftənin 3 günüdür, səhər saat 9-dan axşam 8-ə kimi olan bir işdir. Bu bir variant. Amma bu həftədə 3 dəfə olandır. Amma o birisi, yəni normal iş qrafikinə malikdir. 20-30 yaşlı şəxslər üçündür. Klinika daxilidir, həkim köməkçisidir. Amma burada yəni ola bilsin sizdən tibbi bilik tələb də olunmasın, yoldaşlar. Lord plastik cərrahiyyə üzrədir. Təcrübəsi olmayan şəxslərə də işə uyğun olaraq təlim də keçirilir. Nə iş görəcəksiniz? Dediyim kimi, yəni ola bilsin sizdən tibbi bilik tələb olunmasın bu işdə. Çünki sizin işiniz WhatsApp üzərindən daxil olan mesajlara cavab vermək, daxil olan zəngləri cavablandırmaq, Instagram üçün video və foto çəkilişlər etməkdir. Yalnız xanımlar üçündür. Ortaq ixtisasınız olmalıdır, heç olmasa. Təcrübə də vacib deyil, dediyim kimi. Bu işlərə də müraciət, burada da 500 manat əmək haqqıdır, yoldaşlar. Üstəgəl də bonus sistemi var. Yəni burada əslində 1000 manata yaxın qazana bilərsiniz. Həftənin 6 günüdür, iş saatı da dəyişkəndir. Bazar günü istirahət günüdür. Bu işə də müraciət etməkdə dəstək istəyirəm. Ümumiyyətlə iş tapmanızda çətinlik çəkirsinizsə və yaxud da digər işlərlə də tanış olmazsınızsa, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harda görürsünüzsə kanala daxil olun, Toğrul Hacıoğlu kanalı. Kanala daxil olduqdan sonra diqqət eləsəz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.